qurbağanı qaynar suya atanda qurbağa dərhal o sudan sıçrayıb çıxır. O başa düşür ki, bu onun üçün təhlükəlidir, orada ölə bilər. Amma siz qurbağanı qazanın içərisinə qoyub soyuq suda saxlayırsınız, orada özü üçün üzür. Sonra yavaş-yavaş suyu, temperaturunu biraz hərarətini qaldırırsınız. Qurbağa yenə də özü üçün üzür, fərqində deyil. Sonra yavaş-yavaş su qaynamağa başlayır, bıqıldamağa başlayır. Qurbağa da fikirləşir ki, nə yaxşı, mən özüm üçün jacuzzi-dəyəm, keyf eləyirəm və xəbəri olmur, ölür. Əlbəttə, mən düşünmürəm ki, o ölür, hər halda bu bir deyimdir və bu mifin əslində bir məntiqi ondan ibarətdir ki, qurbağa nə zaman ölür? Qurbağa yalnız su qaynayanda mı ölür? Xeyr, əsla yox. Sən qurbağanı o qazandakı suyun içərisinə qoyanda ona artıq ölüm hökmü oxumusan. Yəni, bu yalnız vaxt məsələsidir. Və sən bunu tədricən elədiyin üçün onun heç xəbəri olmur ki, o ölür. O düşünür ki, mən jacuzzi-də, mən salın, mən keyf eləyirəm. Üzürəm burada özüm üçün, amma onun artıq ölümü baş verməkdədir. Yəni, bugün Qarabağda baş verənlər həmin o qurbağanın qaynamasıdır. Biz dönə-dönə bu siqnalları açırıq, deyirik, cəmaatın gözünü ki, biliriz ki, bu proses gedir, bilin ki, buna start verilib. Bilin ki, artıq rusların özlərinin etiraf elədiyi kimi 50 min erməni bu cür sürətlə oraya təsadüfən köçürülməyib. Siz bir Azərbaycanlı ora köçürməmişik. Bugün o Dmitri Bulgakov gəlir o şəhər, təzə tikilən şəhərciklərdə nə danışır? Biz ermənilərə iş yaradırıq, iş yerləri veririk. Görürsünüzmü, bizim personalımız biri burada xörək bişirir, biri bizi əyləndirir və s. Yaxşı, bəs bu burada heç mi Azərbaycanlı yoxdur? Nəyə görə olmamalıdır Azərbaycan? Nəyə görə sən bir dəhlizi açırsın, o biri dəhlizin adını çəkməyə imkan vermirsən? Yəni biz bu prosesi görürük və mən hər dəfə bir üsulunu axtarıram ki, sizə başqalarının dili ilə bu həqiqəti çatdıram ki, yəni bu hamıya yaxşı tanış olan bir ssenaridir bugün oynanılmaqdadır. Amma Azərbaycan dövlət başçısı bunların heç birisini dilə gətirmir. Azərbaycan dövlət başçısı mətbuat konfransı çağırır, prezidentsiz o master class göstərdiyi o mətbuat konfransında bir dəfə də olsun sülh məramlarla bağlı bu problemi dilə gətirmədi. O yalnız gözləmə mövqeyi tutur və pərdə arxası, mən güman edirəm ki, o razılaşma, sövdələşmə sadəcə ondan ibarətdir ki, o qurbağa effektdir ki, qurban olun bunu birdən-birə etmə. Yəni, mümkün qədər uzadaq bu prosesi. Görənlər onsuz da görürlər. Bu təsadüf deyil ki, bizi vururlar, düşmən elan edirlər, 5-ci kolonadan. Çünki biz bunları görürük. Əgər biz 5-ci kolon olsaydıq, biz buna əksinə sevinərdik. Biz sevinərdik ki, sən Qarabağı tutmad, azad etmədin, elə ermənilərə verdin həyat, qoy qalsınlar, davam etsinlər. Amma biz bunları görürük və deyirik və biz hökumətdən bir tədbir, bir iş görməsini tələb edirik. Çünki bu proses gedir, bu qaynama prosesi gedir. Sən artıq qurbağanı bu qazanın içərisinə salmısan və su hərarət günbəgün artmaqdadır. Bugün onun rus dili artıq rəsmi dilidir. Bugün bütün onlar sərəncamlarını, bütün o sənədlərini həm də rus dilində etməlidirlər. Der ki, Moskva bilməlidir. Moskvanın razılığı olmadan sən orada heç nə eləyə bilməzsən, addım ata bilməzsən. Azərbaycana nə haqqı var ki, oraya girsin, daxil olsun, bütün hər şeyini siz özünüz bunları mənə danışırsınız. Göz şahidləri, bizim əsgərlərimiz mənə danışırlar. Bizi, hər şeyimizi əlimizdən alırlar, sənədlərimizi, bütün silahımızı və s. Bizim haqqımız nədir biz bu ərazilərə yaxın düşək? Və Bulgakov, general bugün Xankəndinə öz Rusiyanın bir əyaləti kimi gəlir. Və Əliyev də bunu çox gözəl başa düşür ki, o bugün gəlir, sabah baş naziri də gələcək. Və onlar öz aləmində fikirləşir ki, biz nəyə görə Bakıdan nəyinsə icazəsini almalıyıq? Qudurasan qurbağa. Bax, madam biz bugün qurbağalar paralelini aparıq. Onlar öz aləmində belə fikirləşir. Yox, biz Bakıdan gedib hesabat istəyəcək, icazə istəyəcək. Sən qurbağa qudurar, lazım deyil. Özümüz bilirik ki, nə etməliyik. Yəni, bu qurbağanın qaynadılması baş verməkdədir. Sadəcə olaraq bu tədricən edilir ki, cəmaat dəli olmasın. Cəmaat küçələrə çıxmasın, etiraz etməsin.
uzatmaq. Yəni Əliyev bunu sadəcə olaraq maksimum uzatmaq istəyir. Bax əvvəlcə 5 ildə, 10 ildə, 15, amma görürsüz ki, Moskva tələsi Moskvanın vecinə deyil. Vecinə deyil, o artıq etmək istədiklərini edir. Bugün kim onu saxlaya bilər? Bugün Rusiyanın özünü sıxırlar. Və ona görə də o bu prosesləri bu cür uzatmaq, ləngitmək, tədricən etməyə də cəhd göstərmir.